o taymayla. Adam baktıkça zövq alır. Heç Laçından doymaq olmuyor. Adam baktıkça baxmaq olur. Dağların gözəlliyi, evlərin. Otay məhlə. Məşədə Əzbəyov kisəsindən durub Otay məhləsini çəkir. Buna Məşədə Əzbəyov küçəsində ev remont edən ustalarımızdır, Allah sən bunu sağ olasın. Məmiş dayıgın evlərini remont edirlər, içərisin. Dam örtüyün yurtlar, içərisində işlər gelir. Rəhmətli yüz çəkimliyin evi dedə, Məşədə Əzbəyov küçəsi. Dayandığım yerdə rəhmətli Şirin olur. Evdir, bu da əmir məllim günüm, mənim babam günüm. O da rəhmətli Salman dayıgının evidir, içib dağılıb. O da Əmrəh dayıgının evidir, Yudin dayıgının evidir, Sincan dayıgının evidir. Gözəl Laçınımız. Ha, bu da Namiq qaqam. Bu da Firuz qaqamızdır. Çıx gəl qaqam. Həqiqdən gözəl mənzərə var. Sabahın xeyir olsun. Sabahın xeyir olsun. Həmin növətdən bura. Gəldik bura da çıxdıq. Gəl bura. Qasımda tikinti işləri gedir. Nəsə? Bu sökük var, bax, divarı qalıb.
Atamın dükkanı onu vermək olur. Ha, bura bu. Dedi baba ora. Tikin divarı qalıb. Səkirəm bura. Ha, isə bir dənə divarı qalıb. Atamın onu vermək olur. RTS-də. Dildomların yanında. Bura RTS məhəlləsidir, Cüldo. Ha, bura Avdallar RTS, bura Avdallar. Tikinti gedir. Azbest borularla kanalizasiya xəttidir yəqin də bunlar. Ha. Hamik o oralar haradır? Ora yuxarı 1-5 mərtəbədir. Çıxırğın ora. 5 mərtəbə? Hə. İnternasyon. Heçən. Dedək mi? Bu buranı da çəkək. Sonra deyirlər Laçında mina var. İzah eləmək olmur ki, Laçında mina yoxdur. Laçında bütün hər yer Anama tərəfindən, yəni Azərbaycan mina axtarma, nəsə belə bir şeydir. Paşinyan gəlir. Bunu bir aparaq ləmana da. Bunu aparaq ləmana. Oynayırlar. Oynayırlar. Getdik.